Məlum olduğu kimi, ötən həftə Ermənistan tərəfi Azərbaycanın işğaldan azad olunan digər müəyyən ərazilərinin mina sahələrini, formulyalarını da Azərbaycan tərəfinə təqdim edib. Mina sahələrinin formulyalarında adətən ərazinin koordinatları, basdırılmış minaların növləri, sayları, ara məsafələri, basdırılma və gizlətmə qaydalarına dair məlumatlar qeyd olunur. Ancaq Ermənistan tərəfinin təqdim etdiyi mina xəritələri yanlışdır. Anamanın idarə heyətinin sədri Vüqar Süleymanov media nümayəndələrinə açıqlamasında qeyd edib ki, təqdim edilmiş formulyarlarla ilkin tanışlıq onların etibarsız, yararsız və qeyri-dəqiq olması təəssüratını yaradır. Stat, Ermənistan tərəfi müvafiq beynəlxalq məhkəmə işləri çərçivəsində məsuliyyətdən yayınmaq məqsədi ilə bütün mina sahələrini əhatə edən formulyarların verildiyi iddiası ilə çıxış edir. Ancaq Ermənistan tərəfindən təqdim edilmiş formulyarların işğaldan azad edilmiş bütün əraziləri tam şəkildə əhatə etməsi ilə bağlı ciddi narahatçılığımız mövcuddur. Statın sonu. Ermənistan tərəfi mina xəritələri ilə bağlı yanlış məlumat verərək həm Azərbaycanı, həm də dünya ictimaiyyətini aldatdı. Qarabağ Azadlıq Təşkilatının sədri Arşınağı bildirib ki, ermənilər hər zaman yalan danışıblar və bunu bütün dünya bilir. Ermənistanın mina sahələri ilə bağlı yanlış xəritə təqdim etməsini Azərbaycan beynəlxalq təşkilatlarının diqqətinə çatdırmalıdır. Beynəlxalq ictimaiyyət Ermənistanın mina sahələri ilə bağlı təqdim etdiyi xəritənin düzgün olmadığını, dünyanın necə aldatdığını bilməlidir. Erməni hər zaman olduğu kimi yenə də oyun oynayır. Bununla bağlı Ermənistan beynəlxalq məhkəmədə cavab verməlidir. Qarabağ Azadlıq Təşkilatının sədri onu da əlavə edib ki, bir çox məsələlərdə olduğu kimi Ermənistan rəhbərliyi minalarla da bağlı ikiyüzlülük etməkdə davam edir və ikiyüzlü siyasət aparır. Ermənistan bundan Azərbaycana qarşı həm təzyiq vasitəsi kimi istifadə etməyə cəhd edir, həm də özünün qanikənliyini insani davranışlardan uzaq olduğunu göstərir. Minaların dəqiq yerlərini göstərən xəritələri Azərbaycana verməməklə Ermənistan müharibədən sonra da öz terrorçuluq əməllərini davam etdirdiyini göstərir.